Müəllimlər və müdavimlər. Bu gün sizinlə bir mövzunu izah eləyəcəm. Bu mövzunu mən özüm hazırlamışam. Sizin üçün qısa konspekt halına gətirmişəm. Gəlin başlayaq. Məktəbə qədər təhsil, hüquq və vəzifələr. İlk öncə baxaq görək təhsil prosesinin iştirakçıları kimlərdir? Bunlar imtahana düşən hissələrdir. Təsisçilər, təhsil alanlar, yəni uşaqlar, təhsil müəssisəsinin rəhbəri, təhsil verənlər. Gəlin görəyin təhsil verənlərə kimlər aiddir? Pedaqoji işçilər, tərbiyəçi müəllimlər, metodistlər, musiqi rəhbərləri və s. Digər işçilər, tibbi texniki heyət, dayələr, valideynlər və digər qanuni nümayəndələr. Bunlar təhsil prosesinin iştirakçılarıdır. Gəlin baxaq təhsil alanların, uşaqların hüquqları. Birinci, ilk olaraq, təhlükəsiz şəraitdə, mənəvi psixoloji cəhətdən sağlam mühitdə dövlət standartlarına uyğun keyfiyyətli təhsil almaq. Keyfiyyətli təhsil almaq, təhlükəsiz şəraitdə, hər cəhətdən sağlam mühitdə təhsil almaq hər bir uşağın hüququdur. İkinciyə baxaq. Hər növ fiziki, psixoloji zorakılıq hallarına müdafiə olunmaq, sağlamlığa zərər vuracaq informasiya və təbliğatdan müdafiə olunmaq, ödənişsiz tibbi xidmətlərdən və psixoloji, pedaqoji tibbi yardımdan yararlanmaq, keyfiyyətli qida ilə təmin edilmək, hər bir uşağa keyfiyyətli qida ilə təmin olunmalıdır. Uşaqlara keyfiyyətli qida, sağlam qida verilməlidir. İstirahət, asudə vaxtların səmərəli təşkili və yaradıcılıq imkanlarının inkişafı üçün şərait təmin olunması. Hər bir uşaq asudə vaxtını yararlı şəkildə keçirilməlidir. Yaradıcılıqla məşğul olmalıdır. Keçəyin, təhsil verənlərin hüquq vəzifələrini keçməzdən əvvəl onu deyim ki, təhsil alanların, yəni uşaqların vəzifələri yoxdur. Yalnız hüquqları var. Təhsil verənlərin, yəni müəllimlərin hüquq vəzifələri. Hüquqlarına baxayın. Təhlükəsiz və normal iş şəraiti ilə təmin olunmaq. Yəni, hər bir tərbiyəçi müəllim təhlükəsiz və normal iş şəraiti ilə təmin olunmalıdır. O, bunun hüququdur. Təhsilin təşkili və idarə olunmasında layihələrdə iştirak etmək, təkliflər vermək. Yəni, hər hansı bir layihə olarsa, tərbiyəçi müəllim təkliflər irəli sürməlidir. Daha doğrusu, sürə bilər. Şərəf və layiqətinə hörmətlə yanaşılmasını tələb etmək, pedaqoji şurada iştirak etmək və rəhbərliyə seçilmək, təlim, forma, metod və vasitələrini sərbəst seçmək, yəni tərbiyəçi müəllim məşğələ zamanı istifadə etdiyi resurslardır, vasitələri, metodları sərbəst seçmə hüququna malikdir. İxtisas dərəcəsini yüksəltmək və mükafatlandırılmaq. Gəlin görək vəzifələri nədir bəs? Dövlət siyasətinin həyata keçirilməsində iştirak etmək, ixtisasını artırmaq və attestasiyadan keçmək. Əziz müəllimlər, sizə bir şey deyim ki, ona qarışdırmayasınız. Baxın, ixtisasını artırmaq və attestasiyadan keçmək vəzifəsidir. Amma ixtisas dərəcəsini yüksəltmək, mükafatlandırmaq isə onun hüququdur. Daha sonra, uşaqların zəruri bilik və həyati bacarıqlara yiyələnməsini təmin etmək, uşaqlara dövlət rəmzlərinə hörmət, Azərbaycançılıq və vətənpərvərlik ruhunda tərbiyə etmək. Yəni, hər bir tərbiyəçi müəllim məşğələ zamanı və yaxud digər fəaliyyətlər zamanı uşaqlara Azərbaycançılıq, vətənpərvərlik hissini aşılamalıdır. Pedaqoji etika və əxlaq normalarına riayət etmək, yəni hər bir uşaqla işləyərkən etika və əxlaq normalarına riayət etməlidir. Uşaqları hər cür zorakılıqdan qorumaq və valideynin əməkdaşlıq etmək, ildə bir dəfə dövlət hesabına tibbi müayinədən keçmək. Bunlar təhsil verənlərin, yəni müəllimlərin vəzifəsidir. Gəlin görək, bəs valideynlərin hüquq və vəzifəsi nədir? Valideynlərin hüquqlarından başlayaq. Övladları üçün təlim-tərbiyə müəssisəsini seçmək. Yəni, hər bir valideyn öz övladı üçün istədiyi təlim-tərbiyə müəssisəsini seçə bilər. O, bunun hüququdur. Təhsilin keyfiyyəti, övladının marağı və davranışı haqqında məlumat almaq. Yəni, hər bir valideyn bağçada olan təhsilin keyfiyyəti ilə, daha sonra övladının marağı, davranışı, istəyi barədə məlumat alma hüququ var. Müəssisənin idarə olunmasında və təkmilləşdirilməsində iştirak etmək, pedaqoji şurada məşvərətçi səslə iştirak etmək, müdiriyyətin və tərbiyəçinin hesabatlarını dinləmək. Sonra gələk vəzifələrinə. Bəs vəzifələri nədir? Övladlarının inkişafı üçün şərait yaratmaq və təhsil üçün məsuliyyət daşımaq. Yəni, hər bir valideyn övladı üçün keyfiyyətli təhsil şəraiti yaratmalıdır və təhsil üçün məsuliyyət daşıyır. Övladlarını milli mənəvi və ümumbəşəri dəyərlərə hörmət ruhunda tərbiyə etmək, müəssisənin nizamnaməsi və bağlanmış müqavilə şərtlərinə əməl etmək.
Bunlar isə valideynlərin vəzifəsidir. Əziz müəllimlər, bu kimi konspektlərimizi əldə etmək istəyirsinizsə, ödənişli və ödənişsiz Telegram kanallarımız mövcuddur. Ödənişsiz Telegram kanallarımızda müxtəlif testlər işləyirik. Amma ödənişli kanallarımızda isə bu kimi daha çox PDF-lərimiz, materiallarımız mövcuddur. Həm YouTube kanalımızdan, həm də ki, ödənişsiz WhatsApp qruplarımız var. İstəsəniz, rəy bölməsinə yaza bilərsiniz. Digər dərslərdə görüşərik.